Deməli, St. Hubert qalereyası deyək də belə. Bura indi bağlıdır da, bazar günüdür deyə bağlıdır. Bura nədir? Nəm şokolad mağazinləri var. Sonra belə luxury-də, lüks malların satıldığı mağazinlər var. Belə kitab var, kitab mağazini. Amma belə ev üçün əşyalar. Məsələn, şokoladlar. Görək neçəyədir? Bax, bunun kutusu 24.90 euro. Nə qədər eləyir? 2-yə vuraq da yenə. 8.90 euro, 8.9. Qiymətlər belədir. Easter. Easter'la bağlı, bunların Pasxa bayramı ilə bağlı olan bəzi şokoladlarda da %20 endirim var imiş. Amma çox qəşəngdir. Yuxarıya bax hələ. Biraz bilmirəm, bunu demək cahillik olar ya. Yox, Milandakı qalereyaya oxşadı da biraz elə bilə. Deyin də, oxşatsa kommentlərə yazın. Güya da. Ujifsoda YouTuber oldum. Davam edirik. Biraz elə bil Milandakı qaleriya Duomo'ydu da. Duomo kilsənin adı idi yoxsa? Nəyəm, yadımda deyil. Ora oxşatdım elə bil biraz. Neyse. Bəs də özümü çəkdim. Qəşəng yerdə amma. Qəşəng yerdir. Buralarda da oturma olar. Bax, burada waffle satırlar. Maison Dendoy. Dendoydu. Nədir? Bu waffle deyirdimi? Bunların məşhur şirniyyatı da. Məşhur yeridirsə burada yoxlamaq olar. Böyük ehtimal qiymətlər burada daha baha olacaq amma. Neyse, onu araşdırmasını bugün eləyərəm. Sabah görüm harda yeyirəm. Başqa bir gözəl məsələyə toxunaq. Deməli, bu şirinlərdir. Bu da arxasında Tintindir. Bunlar ikisi də Belçika istehsalı çizgi filmlərdir. Dünyaca məşhurdur da, yəni şirinlərlə böyümüş yalnız. Tintin də çox məşhurdur. Bunların da oyuncaqlarını satırlar, eləyirlər burada. Belçikanın elə bilmirəm, varsa siz deyin. Amma mənim bildiyim qədərilə elə Belçikadan çıxmış ən məşhur bunlardır da, multfilm olaraq. Şirinlərlə Tintin. Bilmirəm, bu müfəttiş Gadget var idi, inspektor Gadget. O da buradan idi deyə bir şey yadımdadır, amma olmaya da bilər də indi. Dəqiq bilmirəm. Yenə bir şokolad yeri. Görək. Salam aleyküm. Məsələn, bu kutu neçədir qiyməti? Qiymətini də qəribə yazıblar. 22 euro yazıb, 24 euro yazıb. Nəsə də 50 manat. 50 manat. 50-dən biraz az da ola bilər. Euro manat yadımda deyil, bir dəqiqə neçə idi tam. Bu da 24.3. Qəşəng kutuda. İndi görək hara çıxdıq. Ay, nə qəşəngdir bura. Birdən çıxaq belə. Ay dedəm, vay, hara gəldik biz? Gözəldir dostlar. Gözəldir. Türk dostlarımız. Kankalar buradadır. Yanımızdan keçdilər. Çox qəşəngdir. Deməli, mən neynədiyim? Yazdım ChatGPT-yə, sağ olsun. Da hər şeyi ondan soruşuram da. ChatGPT-yə dedim ki, bəs sırala da mənə haralara gedim. Elə bil şeydə, biri o birindən sonra olsun da, ora gedim, bura gedim olmasın da. Sırayla hamısını gəzim. Elə onun verdiyi trayektoriya ilə gəzirəm. İndi də mənə deyir ki, get şeyə. Nədir onun adı? Hay.
Get Royal Palace. Hə. Neyse, Kraliyet Sarayı. Gedək ora. Prosta o da əsən siyahımızda axırıncıdır. Ondan sonra baxarıq da, araşdıraram, görüm nətər eləyirik. İndi də başım qarışdı. Kölgəyə keçmək istədim, amma yol bu bir tərəfə göstərir. Gedək, nəysə. Bundan sonra da Belçika ilə bərabər, yəni mənim gəzməyimdə şey olacaq, arada vaxt olacaq da, amma siz böyük ehtimal hər həftə bir video paylaşmağı fikirləşirəm. Həftə görəsiz, təxminən önümüzdəki 2 ayda 10-dan 15 ölkə arası video gələcək. 2 aydan uzun da. Hər həftə görək. Bilmirəm, bəlkə video çox alınsa, indi mən nə qədər danışdığımı, nələr çəkdiyimi bilmədiyim üçün bilmirəm də nə qədər video çıxacaq, uzun mu eləyim, qısa mı eləyim. Amma yəni, önümüzdəki 2 ay müddətində biletlərin zadını almışam, ondan çox ölkəyə gedəcəm. Hamısından da video çəkməkdə dərdim istəyim. Ay. Yoruldum ha. Neyse, deyir ki, xəritə deyir ki, əgər Belçikalıdırlarsa Gryffindora 10 xal. Getdik. Dayda yaradır. Bura nədir? Burada Brüssel Central. Demək, mərkəzi istasyon. Türkçə sözlər başladı. Mərkəzi qatar stansiyası məncə burada. Burada, amma biz bura getmirik. Biz gedirik hara? Kraliyet Sarayına. Krallar görək harda yaşayıb. Deyəsən gəldik. Kraliyet Sarayı, Royal Palace. İndi görək nədir bunun? Yəni özümü də çəkim. Saçımı darayım. Buymuş. Bundan ötürü yol tapdım. Dünən gəldiyim parka yenə gəlmişəm. Adam əlindən tərpənmək olmuşdu parkda. İndi bilmirəm, səsləri eşidirsiniz ya yox. Amma dəhşət qəşəngdir. Səhər tezləndi, heç kim yoxdur. Bir də həftə içində. Ona görə vapşə qəşəngdir. 1-2 adam var, bir də işçilər ancaq. 1-2 indi mənim şişirtməmdə indi yenə insan var, amma dünənə görə çox azdır. Səhər çıxdım, danışmadan şəhərin görüntüsünü aldım. Bəzi yerləri çəkdim. İndi qayıdacam hostelə, hosteldən çıxmalıyam, eləməliyəm. Sonrasına baxaraq. Bir də burada bir yer var, onu göstərəcəm sizə. Görək, gedək. Biraz parkı göstərim. Park yaman qəşəngdir. Balacadır, mənim gözlədiyimdən balaca parkdır. Yəni, Polşada çox daha böyük parklar var şəhərin ortasında. Varşavada vapşe. Buranı da böyük park kimi yazmışlar Google'da, amma yəni yenə də bizim Bakıya müqayisə ilə böyük parklar var orası ayrı. İndi bu Google'da internetdə həmişə deyirlər ki, bir dənə bağça var burada. Yaşıllıq olan bir ərazi, güllər var. Sarayın düz aşağısında şəhər mənzərəli. Oranı internetdə yazırlar ki, bəs gedin, görün. Bir çox blogerdə görmüşəm ki, paylaşımlarını ki, bəs buranı yazıblar, boşu-boşuna gəldik. Heç nə yox imiş. Mən də deyirəm ki, indi şəhərin qırağında zaddadır. Cəmaat şeydir də, əziyyət çəkib yol gedib, heç nə yoxdur. Yəni mən gördüm, indi birazdan siz də görəsiniz. Yəni həqiqətən bir-iki
Gülzad əkiblər. Belə çox böyük bir mənası yoxdur da. Amma yəni şəhərin elə yerindədir ki, onun yanından keçəsən də. Yəni ondan ötürü harasa getmirsən, şəhərin qırağına da getmirsən. Mərkəzdədir onsuz da. Yəni sırf millət kommentdə nəsə yazsın deyə ya da baxış artsın deyə belə şeylər eləyirlər. Ki o da məntiqlidir. Yəni biri həqiqətən söz yəni buna əsəbləşən varsa, mənim sözüm onadır da. Yəni yoxsa bəziləri trik üçün elə söyürlər, eləyirlər. Mən də Instagramda eləyirəm. Albaniyaya getmişdim. Albaniyaya. Oradan bir dənə elə bir Tirananı pisləyirmiş kimi bir video paylaşdım. Cəmaət Tirananı elə qorudu. Albaniya belə, yəni Tirananı yox, düzdür. Albaniya elə ora getməzdin, cahilsən, nəsən. Bezmişdim cəmaata yazmaqdan ki, qardaş zarafat edirəm. Yəni mən heç gözləməzdim ki, Albaniyaya bu qədər gedərimiz olsun. Hələ üstəlik bir mənə düşman gözü ilə də baxırlar. Sən kimsən ki, Albaniyaya söz deyirsən? Hə, indi yaxınlaşdıq. Dedim buradan başladım videonu. Bunlar da belə skuterlardır, velosipedlərdir. Yəni dəhşət xoşlayıram. İndi düzdür. Tanımadığın şəhərdə mənə biraz çətin gəlir. Çünki yolları bilmirsən, eləmirsən, amma Varşavada məsələn çox işlədirəm. Çünki Varşava özü də velosiped üçün ayrı qəşəngdir. Deməli mənzərə budur. Şəhəri də yuxarıdan görür. Belə bir yerdir. Ya həqiqətən də bundan ötürü yol çəkməyə zədə ehtiyac yoxdur, düzdür. Məncə. Amma yəni yolda çəkmirsən. Onsuz da aşağı şeydir, Old Town'dur, köhnə şəhərdir. Yuxarı da saraydır. Onsuz da yəni buradan keçirsən. Belə ayrı yol tapmırsan da bundan ötürü. Keçdim, gördüm. Hə, oradakı bağçanı gördün? Hə, gördüm. Ha, söyle. Deməli hosteldən çıxmışam. Amma bunu da göstərmək istədim. Elə bil hosteldə də bu gecə qalmayacağam da. Avtobusla gedirəm başqa yerə. Amma bütün gün buradayam da. Ona görə belə şeylər var hostelin ən alt mərtəbəsində. Pul qarşılığında şey eləyə bilirsən. Çantamı qoya bilirsən. İndi çantamı qoyacağam bura. Bu arada tətbiqlər var. Şəhərin bütün hər yerində var. Prosta bununla eyni qiymətə gəlir çıxır deyə dedim elə belə eləyim. Buradan qoyum. Deməli burada da bileti oxudacağam. Ah, ay Allah. Qardı just. Gedək görək. Buradadır mı? Axır ki tapa bildim. Biraz çətinlik çəkdim, düzü, amma həll elədik. 4 stansiyaya gedib, dərsən oradan da başqa nəyəsə minməliyəm. Görək. Axıraya millət. Mən o qədər belə videolara baxmışam ki də, yəni dünyanı gəzənlərdən mənə çox normal gəlir də, yanımdan biri keçsə, ya da normal gəlirmiş kimi hiss eləyirəm. Amma millət çox baxır. Metroda belədir. Mindik metroya. Metrodan çıxdıq. Gəldik bura. Görək. Vay. Bu da bizim Atom. Hə, bir də Mini Europe muzeyi də buradadır.
Bilmirəm, indi görüm Atoma baxım, sonra Mini Europe ya da Pixar. İkisindən birinə girmək lazımdır. Yəqin ki Mini Europe-a girərəm də, indi Pixar hardan çıxdı. Orada dayanıb. Bu tərəfdə yaman çox adam var, bu tərəfdə daha az. Gedim belə. Google-da tapa biləcəyiniz məlumatları mən deyirəm. 1958-də Expo üçün, bunu sərgi üçün eləyiblər, keçici müddətliyinə. Sonra o qədər bəyənilib ki, deyiblər ki, davay da, böyle qalsın. 1958'de ha. O zamanlar da bu atom gücüne de ne derler? Böyle bir ümit var ki ha gücü işlədəcəyik, gücünü stansiyalar quracağıq. Ona göre bunu yaradıblar. Dəmir kristalının da 150 mi 160 milyar qatıymış bu. 102 metrdir bu arada bu. 102 metr. Ha. Gözümü de aça bilmirəm. Bir de belə bir balaca kristal var burada. Baxaq. Buyum mən. Böyle turbaslar var. Həmişə deyirəm harasa girəndə də çox da mənlik bir şey değil bu turbaslar. Hər dəfə deyirəm ki, bir dəfə yoxlayım da. Necə olur görən. Hələ qismət olmayıb. Yəni özün gəzmək məncə daha yaxşıdır, amma niyəsə maraqlıdır da. O ikinci mərtəbəsindən qabaqda oturasan. Oy. Dedim biraz da burada oturum. Yaman isti var. Kölgeyi keçəndə sərindi, amma güneşin altında yaman istidir. İndi açıqca gedəcəm burada Mini Europe-a. Biraz da oraları gəzim. Sonra baxarıq da. Getdi biz.